SOKAR şirkətinə məxsus tankerdə partlayış baş verib. Türkiyə kütləvi informasiya vasitələri xəbər verir ki, Petkim neft kimya kompleksinə məxsus limanda baş verən partlayışdan sonra güclü yağın baş verib, nəticədə 2 nəfər ölüb. 15-i İtaliyalı, biri isə Rumıniya vətəndaşı olmaqla 16 nəfər xəsarət alıb, yanğın söndürülüb. Partlayışın hansı səbəbdən baş verdiyi isə araşdırılır. SOKAR şirkəti isə yanan gəminin ona məxsus olmadığını deyir. SOKAR-ın İctimaiyyətlə Əlaqələr Şöbəsinin əməkdaşı İbrahim Əhmədov məsələyə münasibət bildirərkən deyib ki, partlayış liman ərazisində deyil, gəminin daxilində baş verib. Partlayışın baş verdiyi gəmi sadəcə limanda SOKAR terminalına yanalıb.